Kürdəmirdə iri buynuzlu heyvanlar müxtəlif xəstəliklərə qarşı önləyici üsullarla peyvənd olunub. Kürdəmir rayonu üzrə heyvanlar və quşlar arasında epizotiya əleyhinə profilaktik və diagnostik tədbirlərə start verilib. Rayon Baytarlıq İdarəsi Nazirlər Kabineti yanında operativ qərargahın qaydalarına uyğun olaraq rayonun 62 kəndində 13 baytar məntəqəsində malqara arasında peyvəndləmə işini həyata keçirir. İlin əvvəlindən bugünə kimi 61 min baş iri buynuzlu, 1000 baş tək dırnaqlı, 5 min baş sahibli itlərdə, 100 baş donuzda vaksinasiya işləri aparılıb. İdarəmizin əməkdaşları xüsusi karantin rejiminin tələblərinə uyğun olaraq işlərini qurmuşlar. İdarə rəisinin sözlərinə görə rayonun 62 kəndində rayon baytarları bununla bağlı vaksinasiya işləri həyata keçirir və artıq birinci rübün işləri sona çatdırılıb. Bu saata mənim çatdıracaqlarım bu qədər, evdə qalın.